vaxtınız xeyir olsun. ETV Xəbərin saat 18-i olan buraxılışını təqdim edirik. Studiyada Aydan Şxəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. İstanbulda taxıl dəhlizi sazişi çərçivəsində qurulan birgə koordinasiya mərkəzinin açılışı oldu. Pakistanda daşqınlar nəticəsində ölənlərin sayı 337-yə çatdı. Yaşat düşərgəsinin 3-cü həftəsi mini futbol üzrə milli komandamızın üzvləri şəhid övladları ilə görüşdü. İndi isə ətraflı Sabunçu rayonunda yolların yenidən qurulması üçün vəsait ayrılıb. Prezident İlham Əliyev bununla bağlı sərəncamı imzalayıb. Sərəncama əsasən Bakı şəhəri Sabunçu rayonunun Bakı Xanov, Kürdəxanı, Maştağa, Ramana və Sabunçu qəsəbələri ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi məqsədilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 7,5 milyon manat vəsait ayrılıb. Davam edirik. Son günlər Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində qanunsuz erməni silahlı dəstələri tərəfindən törədilən təxribatlar, hava həyəcanı ilə bağlı təlimlər Qarabağda antiterror əməliyyatının olub-olmayacağı ilə bağlı sualların yaranmasına səbəb olur. Əməkdaşımız Fidan Şakirqızı ekspertlərin məsələyə münasibətini öyrənib. Sücreti izləyək. Bir gündə erməni silahlı birləşmələri tərəfindən 9 təxribat. Onlardan 7-si Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində baş verir. Təxribatı törədən 10 noyabr bəyanatının 4-cü bəndinə əsasən Azərbaycandan çıxarılmalı olan qanunsuz erməni silahlı dəstələrdir. Eyni vaxtda Rusiya sülh məramlarının Qarabağda hava həyəcanı siqnalı ilə bağlı təlimlər keçirməsi haqqında məlumat yayılır və erməni sakinlər təşvişə düşməməyə çağırılır. Çoxlarının ağlında isə bir sual var. Qarabağda antiterror əməliyyatı olacaq mı? Bu əməliyyat geniş miqyaslı bir hərbi əməliyyat kimi deyil. Hərbi infrastrukturun məhv edilməsi səmadan zərbələrdən ibarət olacaqdır ki, birincisi canlı qüvvədə itki az olsun, eyni zamanda Qarabağda yaşayan ermənilərin nümayiş olunsun ki, onlar hər bir anda öz yaşadığı yerlərdə silahlıları dəstəkləməklə, hərbi cinayətkarları dəstəkləməklə öz həyatlarını təhlükəyə atırlar. Bu yaxınlarda yayılan görüntülərdə sülhün təminatçılarının səngər qazan ermənilərin təhlükəsizliyini təmin etdiklərini görmüşdük. Daha bir videoda isə şimaldan gələn müvəqqəti qonaqlar Laçındakı evin dam örtüklərini heç çəkinmədən talan edirdilər. Bəs mandatı belə olmayan sülh məramların əslində vəzifəsi nədən ibarətdir? Üç tərəfli bəyanatda bir cümlə ilə Rusiya sülh məramlılarının əsas fəaliyyət məqsədləri qeyd olunubdur. Orada qeyd olunmayıb ki, onlar erməni əhalisinin təhlükəsizliyini təmin etməlidirlər. Elə bir şey yoxdur. Onlar sadəcə olaraq yerləşirlər, atəşkəsin həyata keçirilməyini nəzarət eləmirlər. Ümumiyyətlə, atəşkəsi formalaşdırmaq üçün orada yerləşirlər. Fərhad Məmmədovun dediklərindən, həmçinin işğaldan azad edilmiş ərazilərdə sürətlə yeni hərbi hissələrin yaradılmasından aydın olur ki, Azərbaycanın 10 noyabr bəyanatının müddəalarını yerinə yetirmək üçün heç kimin köməyinə ehtiyacı yoxdur. Vətən uğrunda qan tökməyə! Fidan Şakirqızı, Ülvi İsmailov, ITV Xəbər. Türkiyənin İraqın Mosul şəhərindəki konsulluğuna hücum olub. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyindən bildirilib. Hadisə nəticəsində ölən və yaralanan olmayıb. Amma ətrafdakı tikililərə və avtomobillərə ziyan dəyib. Nazirlik hücumu qınayaraq Türkiyənin günahkarların qısa zamanda məsuliyyətə cəlb olunacağını gözlədiyini qeyd edib. Bundan əlavə Türkiyə Xarici İşlər Nazirliyi İraq hakimiyyətini diqqəti terrorizmlə mübarizəyə yönəltməyə və öz ərazilərində qonşu ölkələr və diplomatik nümayəndəliklər üçün təhlükə yaradan terrorçuların mövcudluğu son qoymağa çağırıb. Davam edirik. İstanbulda taxıl dəhlizi sazişi çərçivəsində qurulan birgə koordinasiya mərkəzinin açılışı olub. Milli Müdafiə Universitetində yerləşən mərkəzin açılış mərasimində Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar da iştirak edib. Komutanım, teşriflerinizden dolayı şükranlarımızı arz ederiz. Ukrayna limanlarından çıkacak ilk taşıl yükü gemilerin hazırlık ve planlama çalışmaları devam etmektedir. Bu merkezin vazifesi, Ukrayna'dan ihraç edilecek
tahıl ve benzeri gıda ürünlerinin Odessa, Çernomorsk ve Yüzne limanlarından emniyetle denizden nakliyatını sağlamaktır. Mayın temizleme ihtiyacı olursa taraflarca mutabık kalınacak şekilde planlama yapılacak ve ona göre icraatta bulunacaktır. Ancak şu aşamada bu konuda mayın temizleme konusunda herhangi bir ihtiyaç bulunmamaktadır. Pakistan'da son bir neçə gündə güclü daşqınlar nəticəsində 330-dan çox insan ölüb, yüzlərlə insan yaralanıb. Pakistanın Fövqəladə Hallar üzrə Milli İdarəsi ölkədə təkcə ötən gün azı 35 nəfərin həyatını itirdiyini bildirib. Nəticədə ölənlərin ümumi sayı 337-yə çatıb. Təbii fəlakət 8000-dən çox evə ziyan vurub, onlardan təxminən 3300-ü tamamilə dağılıb. Yüzlərlə insan evsiz qalıb. Bundan başqa 50 körpünü sel aparıb, daşqınlar ümumi uzunluğu 650 kilometr olan yolları sıradan çıxarıb. Təbii fəlakətdən ən çox Bəlucistan əyaləti zərər çəkib. Burada 104 nəfər ölüb, 60-dan çox insan isə yaralanıb. Altmışdan çox ölkənin gənc nümayəndələrinin iştirakı ilə Bakıda keçirilən Qoşulmama Hərəkatının Gənclər Samiti davam edir. Samit çərçivəsində Beynəlxalq Qoşulmama Hərəkatının yüksək səviyyəli iclasının simulyasiyası keçirilib. İştirakçılar Qoşulmama Hərəkatına üzv dövlətlərin xarici işlər naziri rollarını icra edərək qloballaşma prosesinin fonunda yaranan yeni çağırışları müzakirə ediblər. Qoşulmama hərəkatına üzv olan ölkələrin gənclər samitində 3-cü gün, dünənki gərgin müzakirələrin ardından bugün simulyasiya modeli tətbiq ediləcək. Belə ki, bir ölkə digər ölkənin qismində çıxış edərək onun maraqlarını qorumalıdır. Əsas yük təbii ki, təmsilçilərin üzərinə düşür. Onlar tədbirdən öncə, deyəsən, fərqli mədəniyyətlər arasında oxşar cəhətlər tapmağa çalışırlar. Qeyri-rəsmi hissənin ardından təmsilçilər fərqli ölkələrin yerlərində əyləşərək dünyadakı qida böhranını müzakirə edir. Zimbabwe təmsilçisinin kürsüsündə oturan Ekvador nümayəndəsi Afrikada qida və su qıtlığı ilə bağlı problemləri sadalayır. Düşünürəm ki, qida problemi olduqca qlobal bir bəladır. Bu təkcə Zimbabwe'nin problemi deyil ki. Hazırda Zimbabwe'də olduqca çox insan yoxsul şəraitdə yaşayır. Təbii ki, bütün bu problemlərə biganə qalmaq mümkün deyil. İştirakçılar simulyasiya modeli vasitəsilə təşkilatın daha çox vahid mexanizm qismində hərəkət edəcəyini düşünür. Tayland təmsilçisi olsam da bugün burada Laosu təmsil etdim. Bilirsiniz ki, həm Tayland, həm də Laos Asiya ölkələridir. Əslində, problemlərimiz də oxşardı. Qida təhlükəsizliyi, COVID-19 pandemiyası fonunda yaranan digər çətinliklər. Bütün bunların təşkilatımız çərçivəsində müzakirə olunması birliyimizi gücləndirir. Samitin ikinci hissəsi gündəm məsələlərə dair müzakirələrlə davam edib. Anar Abbasov, Anar Ağazadə, İTV Xəbər. İlk dəfə 18 yaşına dək əlilliyi olan şəxslər üçün atla terapiya təşkil edilib. Atla terapiya həm də hipoterapiya adlanır. Bəs bu müalicə üsulunun üstünlükləri nələrdir? Ətraflı əməkdaşımız Rəqsanə Nəzirovanın sürətində. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən reabilitasiya xidməti alan sağlamlıq imkanları məhdud uşaqlar üçün atlarla terapiya təşkil olunub. Bu üsul Nazirliyi tərəfindən ilk dəfə tətbiq olunub. Məqsəd isə onların hər tərəfli reabilitasiyasına şərait yaratmaqdır. Uşaqlar at üstündə müxtəlif tapşırıqları yerinə yetirərək həm də müalicə alırlar. Bu, onların bədən əzəllərinin aktivliyini artırır, özlərini sərbəst, güclü və gümrah hiss etmələrinə səbəb olur. Çox qəşəngdir. Özümü də yaxşı hiss edirəm. Mən onu sığallamaq, onun üstündə getmək ikisini də çox bəyəndim. Özünü necə hiss edirsən indi? Çox gözəl. Hipoterapiya tədbirləri reabilitasiya mərkəzlərindəki 30-dan çox şəxsə əhatə edib. Artıq onların səhhətində müsbətə doğru irəliləyiş də var. Biz artıq 5-ci həftədir buradayıq. Yəni ki, mən nəticələrini çox yaxşı görürəm. Yaxşıdır. Bax, bu uşaqda əsmələr çoxdur. Əsmələri biraz düzəlib, hərəkətləri, atın üstündə getdikcə bütün əzəllər işləyir. Çox yaxşı effekti var. Beynəlxalq təcrübədə geniş istifadə olunan bu terapiya üsulu uşaqların psixoloji vəziyyətinin, əhval ruhiyyəsinin yüksəldilməsinə və reabilitasiya prosesinin sürətlənməsinə köməkdir. Nit qüsurları olan, Parkinsondan əziyyət çəkən uşaqların sosial psixoloji və fizioterapevtik reabilitasiyasında da bu terapiyanın təsiri böyükdür.
autizm spektr pozuntusu, Down sindromu, serebral iflic olan uşaqlara reabilitasiya prosesində bu cür terapiyanın istifadəsi çox böyük təsir göstərir. Ümumilikdə atlarla reabilitasiya bir neçə istiqamətdə aparılır. İlk növbədə at üzərində hərəkət edərək müəyyən bədən əzəlləri işlək vəziyyətə düşür və atın hərəkətləri masaj kimi təsir göstərir. Sonra atı müstəqil idarə edərək, at belində müəyyən məşqləri edərək insanın özünə güvən hissi artır, kiçik və iri motorika bacarıları inkişaf olunur. Qeyd edək ki, atla terapiya həftədə 2 dəfə olmaqla 8 seansdan ibarətdir. Rəqsanə Nəzirova, Rizvan Əkbərli, TV Xəbər. Yaşat düşərgəsinin 3-cü həftəsi davam edir. Düşərgənin az yaşlı sakinləri günlərini səmərəli keçirirlər. Əməkdaşlarımız düşərgə iştirakçıları ilə həm söhbət olub, onların fikirlərini öyrəniblər. İzləyək. Sağlam bədəndə sağlam ruh olar. Elə bu səbəbdəndir ki, uşaqlar səhəri idman etməklə açırlar. Bu, onların günə enerjili başlaması baxımından vacib amillərdən biridir. Düşərgədə uşaqların psixoloji vəziyyəti də diqqət mərkəzində saxlanılır. Az yaşlılara psixoloqlar tərəfindən terapiyalar keçirilir və hazırki durumları ilə bağlı vəziyyət təhlil olunur. Hal-hazırda qrup formasında onlarla tanış oluruq, onların problemlərini öyrənməyə çalışırıq, onlar nə ilə maraqlanır, onlar psixoloqlar haqqında ümumiyyətlə məlumatlıdırlarmı? Növbəti günlərdə də digər məqsədlərimiz var. Burada həm fərdi görüşlər nəzərdə tutulur, əlbəttə ki, istəyə bağlı olaraq. Eyni zamanda isə digər müxtəlif bacarıqların artırılması məqsədi ilə. Düşərgə iştirakçıları müxtəlif oyunlar oynayır, əyləncəli anlar yaşayır. Mini futbol üzrə milli komandamızın az yaşlılarla görüşə gəlməsi isə onlar üçün əsil sürpriz oldu. Şəhid övladları ilə görüşün onlar üçün böyük önəm kəsb etdiyini deyən milli komandanın üzvləri düşərgə iştirakçıları ilə futbol oynayıb onlara hədiyələr təqdim etdilər. Uşaqların futbola çox marağı var və bizim futbolçularla da onlar maç keçirtdilər. Bizə də çox şaddır ki, uşaqlarla futbol oynamaq, futbolun sirrini uşaqlara öyrətmək fikrindəyik. Düşərgədə uşaqlar üçün əyləncə saatları, öyrədici təlimlər və müğənnilərin iştirakı ilə konsert proqramlarının keçirilməsi də nəzərdə tutulur. Düşərgədə demək olar ki, hər şeyi bəyənirik. Çox əyləncəli vaxtlarımız keçir. Yəni, asudə vaxtlardan başqa heç vaxtımız olmuyor, yəni boş qalmağa. Ən çox oyunları, sonra arada bəzən təlimlər olur, onları da çox bəyənirik. Burada əyləncələr edirdik və psixoloqlarla görüşümüz daha maraqlı oldu. Onlarla birlikdə oyunlar keçirdik və bizə necə həyat düzgün danışmağı falan öyrətdilər. Maraq keçdi. Qeyd edək ki, Yaşat Fondu və Asan Könülləri Təşkilatının birgə təşkilatçılığı ilə keçirilən 3-cü Yaşat Düşərgəsinə bu həftə 45 şəhid övladı qatılıb. Ayfər Nizamətdin qızı Aygün Şirinova, Coşqun İskəndərov, İTV Xəbər, Şabran. Şəkidə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin təşkilatçılığı ilə Multikulturalizm Siyasəti Qlobal və Regional Sülhün Açarı kimi devizi altında keçirilən 12-ci Beynəlxalq Multikulturalizm Yay Məktəbi davam edir. Layihə çərçivəsində aparılan müzakirələr də qeyd olunub ki, Azərbaycandakı mədəni müxtəliflik nümunəsinin xarici siyasətdə də təbliğ edilməsi ölkəmizin multikulturalizm siyasətinin əsas tərkib hissəsidir. Dünyanın 14 ölkəsindən 20 tələbənin qatıldığı yay məktəbi gənclərdə xoş təəssüratlar yaradıb. Baxmayaraq ki, tədbirin ikinci günüdür, artıq iştirakçılar ölkəmiz haqqında kifayət qədər məlumat toplayıb. Onlara Azərbaycan cəmiyyətində mədəni müxtəlifliyi formalaşdıran tarixi, coğrafi, dini və mədəni amillərdən danışılıb. Bildirilib ki, multikultural dəyərlərə hörmət Azərbaycan xalqının tarixi xüsusiyyətidir.
Bu görüşler imkan verir ki, biz tələbələr xalqların Azərbaycanda birgə yaşayış modelini öyrənərək daha geniş araşdırmalar aparıb tədqiqatlarımıza daxil edək və dünyada bu modelin təbliğinə nail olaq. Yeri gəlmişkən, Azərbaycan və Şəki haqqında danışmamaq, xoş təəssüratlarını bölüşməmək mümkün deyil. Gələcək tədqiqatlarımda Azərbaycandakı multikultural dəyərlərdən bəhs edəcəyim şəksizdir. I love the place. I love the mountains, the weather. Şəki doğrudan cənnət məkandır. Xüsusən də dağlarını bəyəndim. Mənim Cənubi Afrikada təcrübə proqramım var. O səbəbdən də buradayam. Həmin təcrübə proqramından yararlanmaq mənim üçün bir məktəb oldu. Burada müxtəlif xalqların tələbə gəncləri ilə Azərbaycanda tolerantlıq mühitinin həm şahidi olduq, həm də fikir mübadiləsi apardıq. Növbəti təcrübə proqramlarında multikulturalizmin Azərbaycan modeli haqqında Avropada layihələr aparmağı qərar almışam. Tələbələr Azərbaycan memarlığının şah əsərlərindən olan Şəki Xan Sarayını, Yuxarı Baş Milli Tarix Memarlıq Qoruğunun ərazisini gəzib, buradakı tarixi abidələrlə tanış olublar. Bu şəhərdə multikulturalizm elementləri daha zəngindir və burada yaşayan müxtəlif xalqlar ona gözəlliyi qatır. Bu mənada Azərbaycanın multikulturalizm modelinin dünyada bənzəri yoxdur. Xüsusən bölgələrdə bu incəlik və bənzərsiz faktlara daha çox təsadüf etmək mümkündür. Beynəlxalq yay məktəbi iştirakçılarının Qəbələnin Nic qəsəbəsinə və bu rayondakı digər tarixi məkanlara da səfəri təşkil ediləcək, burada yaşayan xalqların birgə yaşayışı və milli mədəni fəaliyyəti haqqında məlumatlar veriləcək. Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki. Heydər Əliyev mərkəzində dünya şöhrətli fotoqraf Reza Deqatinin 70 illik yubileyi münasibəti ilə keçmiş və gələcək bəşəriyyətin şahidi adlı tədbir keçirilib. Tədbirdə Reza Deqatinin həyat və yaradıcılığına həsr olunmuş video çap nümayiş olunub. Qeyd edək ki, Reza Deqati 55 ildir ki fotoqraf kimi fəaliyyət göstərir və bugünə qədər dünyanın müxtəlif ölkələrində 460-dan çox sərgisi keçirilib. Onun beynəlxalq jurnallarda 10 mindən artıq fotosu çap olunub. Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasında çox illik səmərəli fəaliyyətinə görə Reza Deqati prezidentin sərəncamı ilə dostluq ordeni ilə təltif edilib. 70 illiğimdir bugün, yəni yubilədir burada. Onu da elə demək olar ki, burada yığışanlar hamısı mənim əziz dostlarımdırlar ki, gəliblər, yığışıblar burada, bu mövzuya çatdırırlar özlərin. Bu da yenə bir dostluqdur mənə və bu burada sərgi də mən 30 ildir ki Azərbaycanla Fransanın irtibatları başlanıbdır belə bir-birləri ilə. Onu istəyirdim görsədəm dünyaya ki bu iki millət arasında bir dostluq vardı. Alp dağlarındakı buzlaqlar ərimə təhlükəsi altındadır. İqlim dəyişikliyinin artıq illərdir ki, dünya elm adamlarının araşdırma mövzularında ilk sırada olmasına baxmayaraq, görülən tədbirlər kifayət etmir. Bu isə xoşa gəlməz nəticələrə gətirib çıxara bilir. Maria Eyvazovanın sürəti. Gündəlik həyatımızda elə də əhəmiyyət vermədiyimiz dünyanın qlobal istiləşmə problemi kifayət qədər ciddi təhlükələrə və fəsadlara yol aça bilir. Dünya elm adamları buzlaqların anormal sürətləri dini bildirirlər. Alp dağlarındakı buzlaqlar da bu sıraya qoşulub. Hər kəs qlobal istiləşmə barədə bilir. Lakin məhz burada bunun nə olduğunu başa düşürsən. Əvvəllər papaq və əlcək geyinmək lazım idi, amma indi bura isti olduğundan ehtiyacımız qalmayıb. Fərq hiss olunur. Alp dağlarının əsrarəngiz mənzərəsi. Bütün bunlar bir neçə on illik ərzində tamamilə yox ola bilər. Ən gözlənilməz nəticə buzların hər il 1 metr əriməsi idi. İndi isə yayın ortasında buz 2 metr əriyib. Beynəlxalq qurumlar bu barədə tədbirlər görsələr də Alp dağlarının taleyi göz qabağındadır. Buna baxmayaraq, alimlər araşdırmalarını davam edirlər. Tədqiqatların çoxu qlobal istiləşmənin buzlaqlara mənfi təsirini azaltmaq yollarının axtarışı yönündədir. Fidan Şakirqızı, Maria Eyvazova, İTV Xəbər. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.